Hər vaxtınız xeyir olsun. Real TV Ankara'dan xəbər verir. Təxminən 2 saat sonra məhz bu şəhərdə Türk Dövlətləri Təşkilatının zirvə toplantısı, fövqəladə zirvə toplantısı keçiriləcək və adından da göründüyü kimi toplantının məzmunu yaxın tarixdə Türkiyədə baş vermiş zəlzələdən sonra məhz Türk dövlətlərinin sıx yardımlaşması məsələsidir. Bu məsələ, bu problem zəruri etdi ki, bugün Türk dövlətləri bu şəhərdə bir araya gəlsinlər. Bildiyiniz kimi Azərbaycan məhz ən çətin dövrdə yardım edən, Türkiyəyə yardım edən dövlətlərin siyasında birinci idi. İstər canlı qüvvə baxımından, istər maddi yardım baxımından biz qardaş Türkiyənin yanında olduq. Necə ki, Türkiyə çətin anlarda Azərbaycanın yanında olub. Amma ümumilikdə bu iş bir təşkilat çərçivəsində keçirilərsə, daha mütəşəkkil forma ala bilər və fövqəladə iclasın keçirilməsinin təşəbbüskarı da elə Azərbaycan prezidenti olub. Azərbaycan prezidenti də bugün Ankaradadır və o sammitdə iştirak eləyəcək. Bundan başqa sammit çərçivəsində Ankara bəyannaməsinin imzalanacağı gözlənilir və eyni zamanda Türk İnvestisiya Fondunun yaradılması gözlənilir. Bu fondun yaradılması təşəbbüsü ilə 4-cü zirvə toplantısında 2014-cü ildə deməli Bodrumda keçirilən zirvə toplantısında məhz Azərbaycan prezidenti belə bir təşəbbüs irəli sürmüşdü və bu təşəbbüsün bugünkü zirvə görüşündə artıq reallaşacağı gözləntilər sırasındadır ki, belə də olacaq. Axşam saatlarına qədər gedəcək zirvə toplantısı, Bakı vaxtında təxminən saat 1-də başlayacaq və tədbirdən sonra Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın mətbuata açıqlaması da gözlənilir. Həmin konfransda iştirakimiz baş tutarsa Türkiyə prezidentinə ünvanlayacağımız təbii ki, suallar olacaq həm sammit və sammitin mövzusu ilə bağlı. Bizdən hələlik sammit öncəsi verə biləcəyimiz məlumatlar bunlardır. Gün ərzində Real TV-ni izləməyə davam edin.